Qarlı qışdan sonra çöllər, düzlər, bağ-bağatlar yaşıl rəngə, gül çiçəyə bürünür. Ağacların çiçəkləri, yasəmənin xoş ətri ətrafa yayılır. Yamaclarda, düzlərdə yumşaq otların üzərində bitən al-qırmızı lalələrin, dərman bitkilərinin harmoniyası insanı valeh edir. Təbiətin belə işvəli nazlı çağında heç uzağa yox, Naxçıvan şəhərinin bir addımlığında olan Qaraçuq kəndinə yol aldıq. Dədə Qorqud yadigarı kimi tanınan bu kənd, Araz çayı boyunca uzanan qədim karvan yolunun üzərində yerləşir. Naxçıvanımızın, o cümlədə Azərbaycanımızın simvolu olan Araz çayının kənarında qədim bir yurt yeri mövcuddur ki, qədim bir yaşayış yeri mövcuddur, qədim bir kənd mövcuddur ki, o kənd Qaraçuq adlanır. Bildiyimiz kimi Qaraçuq sözü, toponimi Azərbaycan xalqının milli yaddaşında yer tutan toponimlərdən, yer adlarından biridir, daşlaşmış yer adlarından biridir. Təsadüf deyil ki, Kitab-ı Dədə Qorqud dastanlarında, konkret desək, Sarur Qazanın evinin yağmalanması boyunun iş cümlələrinin birində məhz Qaraçuq toponimindən danışılır və təsadüf, yenə də təsadüf deyil ki, Kitab-ı Dədə Qorqud şünaslarının hər biri Qaraçuq sözündən bəhs ediblər. Bu nəyi təqdim edir? Bu onu göstərir ki, bu söz, bu yer, bu torpaq qədim Oğuz torpağıdır, Oğuzların qədim torpağıdır, qədim yaşayış yeridir və eləcə də Naxçıvanımızda ilk yaşayış məskənlərindən biri kimi bu torpaq bizim diqqətimizi, bu kənd bizim diqqətimizi cəlb edir. Qaraçuq əslində qara üçok sözlərinin birləşməsindən ibarətdir. Üçok Oğuzların üçok qrupunu təmsil edir. Qara üçok, üçokların ilkin yaşayış məskəni anlamına gələn bir toponimi diqqətimizi cəlb edib. Beləliklə, Qaraçuq sözün həqiqi mənasında Oğuzlarla bağlı toponimdir, Oğuzların ilkin yaşayış məskəni. Şəninə onlarla nəğmələr, şeirlər qoşulan Xan Araz, Qaraçuq kəndinin tarixinin tək şahididir. Sahili quşların nəğməsi, ləpələrin izləri, səmada uçuşan qağayaların qığıltısı insanın his və duyğularına qida verir. Bu səs sanki təbiətin simfoniyasıdır. Arazın ortasında kənardan kiçik bir təpə, yaxından isə qayaya bənziyən ada var. Burada gördüklərimiz isə daha heyrətamizdir. Qaraçuq sərhəd ərazidə yerləşdiyi üçün bura sərhədçilərimiz tərəfindən qorunur. Onların peşəkarlıqlarının artırılması üçün burada müasir şərait mövcuddur. Elə buna görədir ki, sərhədçilərimiz heç bir çətinliklə üzləşmədən istənilən hava şəraitində rahat şəkildə öz xidməti vəzifələrinin öhdəsindən layiqincə gəlirlər. We'll be right back.
Mən Əsgər Əhmədov Nurlan, Qaraçıq Sərhəd Komendantlığında xidmət edirəm. Əsgər yoldaşlarım və mən komandirlərimizin bizə tədris etdiyi ictimai və döyüş hazırlığı məşğələlərini dərindən mənimsəyirik. Biz hər an əldə silah, dövlət sərhədimizin mühafizəsini qorumağa daima hazırıq. Sərhədçi olmağımla fəxr edirəm və qürur duyuram. Bir vaxtlar bu kəndin sakinləri bir çox sahələrdə ciddi problemlərlə qarşılaşırdılar. Naxçıvan şəhərinə yaxın olmasına baxmayaraq, müəyyən saatdan sonra heç bir nəqliyyat vasitəsi kəndə getmirdi. Bu kəndin ən böyük problemi isə içməli sudan olub. Şərq Qapısı qəzetinin 1994-cü ildə dərc olunan saylarından birində bu kəndin bəzi problemlərindən ürək ağrısı ilə bəhs edilən yazılar yada düşür. O yazıların içərisində kəndin bir müəlliminin qələmə aldığı Su Həsrəti və İçməli Su Dərdi adlı məqalələrini oxuyarkən o dövrün çətinlikləri göz önündə canlanır. Yazıq cəmat, indi gözünü dikib kolxozun bir sınıq traktoruna. O da ki, bəzən işləyir, bəzən işləmir. Bəzən də yanacağı olmur. İşləyəndə isə arxasına qoşduğu çənlə 15-20 gündən bir su paylaya bilir. Vallah, elə ki, traktorun səsi eşidilir. Qab-qacaq zangıldısı adamların səsinə qarışır. Su çəninin krantına azı 25-30 əl birdən uzanır. Kimin ki, bir babət gücü var, bu gücün hesabına vedrələrini doldura bilir. Fağırlar, zəiflər isə baxa-baxa qalırlar. Bu kənddə yaşayan qadınların ən böyük ehtiyacımız suda idi qızım. Qarışdır maşını yekə. O gedirdi, gətirirdi, məhlə-məhlə çatırdı. Adam var 10 qab götürdü, adam var 3 qab götürdü, 5 qab götürdü, doldurduq, yığırdıq orası. Suyu bir də gətirincə məhətdə qalmayaq. Dövlətimizin ən böyük hədiyəsi, hörməti bu kənddə suyu çəkdi. İndi fasiləsiz gəlir. Gecə gündüz axır, olsun gecə gündüz orta axır. Nə qədər işlədirsə işlədir. Televizorda baxıram, görürəm hər yanı. Bizim şəraitimiz kimi heç yerdə şərait yoxdur. Çox şükür Allaha, qəşərdir. Allah həmişə bayrağını ucaylasın. Bəli, bugün dövlətimizin həyata keçirdiyi məqsədyönlü siyasətin nəticəsidir ki, Qaraçıq ölkəmizin, eləcə də Muxtar Respublikamızın abad yaşayış məntəqəsinə çevrilib. İnsanların sosial problemlərinin həlli istiqamətində çox böyük işlər görülüb. İdarəetmə strukturlarının səmərəli fəaliyyəti, insanların sağlamlıqlarının qorunması və gündəlik tələbatlarının ödənilməsi üçün lazımı şərait yaradılıb. Xidmət mərkəzlərində yeni iş yerləri açılmaqla yanaşı, həm də sakinlərin gündəlik məişət tələbatı ödənilir, kəndlərdə istehsal olunan məhsullar satışa çıxarılır. Bulvan Qaraçıq kəndləri bir icra nümayəndəliyini tab edir. Xeyri də, şəri də həmişə bir olubsun. Son dövrlərdə bu Bulvan Qaraçıq kəndlərinə o dərəcədə qayğı göstərilib ki, bunu sözlə demək mümkün deyil. Həqiqətən də qayğının nəticəsi göz qabağındadır. Dövlətin ki, bu qayğısı vardır bizə, qayğı göstərirsə, demək bu qayğının nəticəsində bizim dövlətimizə çox işlər düşür. Biz də bu yaxşılığı qorumalıyıq, bu kəndin təmizliyini qorumalıyıq, kəndin insanları bir-birinə hörmət eləməlidir. Bu saat bizim kənddən nə qədər kənar yerlərdən adamlar gəlirlər, ev alırlar, torpaq alırlar, tikirlər. Bu kənd demək olar ki, çox firavan vəziyyətdə yaşayır.
Bugün Qarasuq kəndində universitet binasını xatırladan məktəbdə bilikli, dünya görüşlü və vətənpərvər gənclər hazırlanır. Hər il yüksək nailiyyətləri olan 9 nömrəli tam orta məktəb bir neçə il öncə Azərbaycan Respublikasında ən yaxşı ümumtəhsil məktəbi müsabiqəsinin qalibi olub. Məktəbimiz maddi-texniki baza ilə təchiz olunub. Bu da şagirdlərin dərin biliyə malik olmasına səbəb olub. Məktəbimizdə 500-dən artıq şagird təhsil alır. Dərslərimiz elektron lövhələrdə, fən kabinələrində, laboratoriyalarda keçirilir. Məktəbimizin çox yaxşı nailiyyətləri olub. Biz müəllimlər də çalışırıq ki, növbəti illərdə də nailiyyətlərimizi daha da artıraq. Bizim üzərimizdə çox böyük məsuliyyət düşür. Biz çalışırıq ki, savadlı şagirdlərlə yanaşı əsl vətəndaşlar yetişdirək. Hər gün nahardan sonra kəndi musiqi səsi başdan-başa bürüyür. Bu səs Qarasuq kənd uşaq musiqi məktəbindən eşidilir. Demək olar ki, kəndin əksər uşaqları bu məktəbdə təhsil alır. Musiqi alətlərini böyük sevgi və həvəslə ifa edən şagirdlərə müasir musiqi janrları ilə yanaşı, xalqımıza məxsus qədim folklor nümunələri, eləcə də dünya musiqisinin sirləri öyrədilir. Bir-birindən maraqlı musiqi nömrələrini, kompozisiyaları dinlədikcə mədəniyyətimizin gələcək daşı izlərini görürsən. Naxçıvan şəhər 5 nömrəli uşaq musiqi məktəbində 168 şagird təhsil alır ki, bunlarla 54 müəllim konsertmeyster məşğul olur. Məktəbimizdə 3 şöbə fəaliyyət göstərir. Xalq çalğı alətlər şöbəsi, fortepiano şöbəsi, nəzəri fənlər şöbəsi. Fortepiano ixtisası, skripka ixtisası, tar, kamança, qarmon, nağara, xanəndəlik ixtisasları vardır və biz çalışırıq ki, bu ixtisasların sayını daha da artıraq. Bununla əlaqədar olaraq balaban ixtisasına, bir də turba ixtisasına uşaqlar müraciət ediblər. Biz yeni dərsində bu ixtisasları da məktəbimizdə açılmasına köməklik göstərəcəyik. Məktəbimiz hal-hazırda Naxçıvan Muxtar Respublikasının 95-ci illə əlaqə keçirilən Muxtar Respublika müsabiqəsində hazırlaşır. Bu kəndin zəhmətkeş insanlarının əsas dolanışığı torpaqdan gəlir. Bu kənddə kifayət qədər ailə təsərrüfatları yaradılıb və hər ötən gün bu təsərrüfatların sayı artır. Təsərrüfat sahibləri kənd təsərrüfatının müxtəlif sahələri ilə məşğul olurlar. İstixana yaradıb tərəvəz yetişdirən də var, heyvandarlıq, maldarlıq sahəsi ilə məşğul olan da. Taxılçılıq sahəsində də özünü sınayanlar az deyil. Mən öz ailə təsərrüfatımı əsasən əkinçilik üzrə qurmuşam. Əkinçilikdə taxıl və yonca əkirəm. Buğdanı sahədən biçirdim. Öz ehtiyaclarımı ödəyəndən sonra, yəni şəxsi təsərrüfatımda mal, heyvan, toyuq, cücə, qaz, ördək belə şeylər saxlayırdım. Artığını ya bazarda satırdım, ya da ki, əlavə olaraq dəyirmanda üyüdüb unundan istifadə edirdim. Sonra baxdım ki, məhsulum çox gözəl olur və bol məhsul götürürəm. Bir az da
əlavə sahələrdə taxıl əkməyə başladım. Artıq taxıl olandan sonra fikirləşdim ki, kəndimizdə çörək sexinə ehtiyac var, lavaş sexi açdım. Və o öz taxılımdan dərmanlarda üyüdüb satmadım da, sonra gətirdim, öz seximdə işlətməyə başladım. Baxdım ki, yaxşı gəlir olur, gəlir əldə edirəm. Ona görə də taxıl sahələrini bir az da genişləndirdim. Əvvəllər öz ailə üzvlərimizlə sexi işə saldıq, işləməyə başladıq. Tələbat artandan sonra əlavə işçilər qəbul elədim. Onlarla işləməyə başladıq. İndi çox gözəl işləyirik. Mən sevinirəm, çünki dövlətə vergi verirəm. İşçilərimin sosial müdafiəsi vardır. Onlar da yaxşı əmək qalırlar. Bu kəndin bir fərqliyi də var. O da göz oxşayan meyvə bağlarıdır. Və bu bağlarda Naxçıvanın birində olan göycə yetişdirilir. Dədə-babadan deyirlər ki, göycə Naxçıvan şəhərindən sonra Qarasuq kəndində dadına, tamına, böyüklüyünə görə fərqlənir. Kənddə 200-dən artıq göycə ağacı olan sakinlər var. Bu kənd ərazisində cəmaat xeyli meyvə ağacı əkməsinə baxmayaraq, əsas fikir verilir göycə ağacına. Göycə ağacının da tarixi mənim bildiyimə görə belədir ki, ilk əvvəl göycə ağacı deməli Naxçıvan şəhərinin Çuxur məhəlləsində olubdur, sonradan buradan yayılıb. Haliyə də araz boyu ərazilərdə, o cümlədən bizim kəndimizdə, qonşu Bulqan kəndində, Tumbul kəndində, digər kəndlərdə göycəyə daha çox fikir verilir. Bugün Muxtar Respublikanın əksər kəndlərində belə göycə ağacı əkilir. Lakin müqayisə eləyəndə bu kəndlərdə göycənin həm dadına görə, həm görünüşünə görə, həm gözəlliyinə görə başqalarına elə bir seçilir. Elə bir ki, yeri sort kimi hesab eləmək olar ki, buradan yayılır. Başqa yerlərdəki alınan məhsullar. Məndən bəzi Azərbaycan rayonlarından da istəyənlər olub göycə dinci vermişəm onlara. Lakin həmən yerlərdə alınan göycə Naxçıvan göycəsinin tamını verməyib. Onların özləri də deyiblər ki, burada yaranan göycə digər göycələrdən xeyli fərqlənir. Hər il kifayət gedirəm ki, məhsuldarlıq yaxşıdır, məhsul alınır. Naxçıvan bazarlarında, ümumiyyətlə Bakı şəhərinə göndərilir. Ayrı-ayrı yoldaşlar gəlirlər, onlara göndərirəm. Demək olar ki, bu sahəni çalışıram ki, olduğu qaydasında saxlayım. Bu kənddə diqqəti çəkən işlərdən biri də hissə verilmiş balıq istehsalının həyata keçirilməsidir. Muxtar Respublikada demək olar ki, bu iş yalnız Qarasuqda görülür. Yay mövsümü ərzində buna tələbat daha da artır. Çoxlarımız üçün balığın necə hissə verilməsi maraqlıdır. Tam gigiyenik qaydada hazırlanan hissə verilmiş balıq bir neçə prosesdən keçir. Uzun illərdə artıq balıq məhsullarının hissə verilmiş şəkildə istehsalı ilə məşğuluq. Balıq məhsullarının hissə verilmişliyin bəzən cəmaat elə gəlir ki, bu təhlükəli ola bilər, qorxulu ola bilər. Amma biz bunu bütün texnoloji qaydalara riayət eləyərək istehsal elədiyimizə görə öz istehsal elədiyimiz məhsula tam cavabdehlik daşıyırıq. Hər növ balıqlardan alırıq, onları emal eləyirik. Balıqlarımızın hamısı dadlıdır, ancaq adətən əksəriyyətin xoşuna gələn sazan balığıdır ki, o da bizim yerli məhsulumuz Araz çayından əldə olunur. İstehsalat prosesinə gəlincə, birinci balıqlar təmizlənilir, yuyulur, duzlanır və xüsusi hovuzlarda saxlanılır. Müəyyən müddət keçdikdən sonra, artıq onun tərkibindəki acı su çıxdıqdan sonra və balıq duzu öz canına çəkdikdən sonra hissə verilməyə hazır olma müddəti günü biz onları çıxardırıq, təzən onları duzundan yuyuruq. Günəş işığında, günəş şüası altında quruduruq, hissə vururuq. Şam ağacının tam təmiz aplikası ilə bir neçə saat müddətində hissə vururuq, nəzarət edirik. Sonra hazır məhsulumuzu saxlama kameralarında saxlayırıq. Ondan sonra istehlakçıların öhdəsinə buraxırıq. Son zamanlar balıqla bərabər biz artıq bildirçin hissə verilmişini, toyuq boyun hissə verilmişini istehsalına başlamışıq. Özümüz hal-hazırda bildirçinin saxlanmasının böyüdülməsi ilə məşğuluq, öz seximiz var. Ailə təsərrüfatı olaraq bu işi də genişləndirmək istəyirik. Həm işləyirik, həm də istehsal üçün oradan-buradan gətirməyimizə ehtiyacımız olmur.
Elə bu təsərrüfatın qonşuluğunda insanı istər-istəməz özünə çəkən, əhval-ruhiyyəsini yüksəldən çiçəklər oldu. Bu təbii gözəlliyin sehrinə düşməmək mümkün olmadı. Ən çox insanı özünə çəkən isə çiçəklərin rəngi oldu. Eşitdi ki, burada müxtəlif güllər, dibçəklər əkilib becərilir. Bundan başqa həm də xarici ölkələrdən müxtəlif güllər, bəzək ağacları gətirilərək satışı həyata keçirilir. Onunla yaxındır biz gülçülüklə məşğuluq. Deməli, istixanamızda özümüz becərdiyimiz güllərdə olur, əlavə gətirdiyimiz güllərdə olur xarici ölkədən. Məsələn, xarici ölkə İrandan gətiririk. 8 martda əsasən bizim işimiz aktiv olur. 8 martda biz çıxardırıq satışa. Dipçək güllər gətiririk 8 martda. Fərqli çeşidlər gəlir. Məsələn, biz hal-hazırda bizim istixanamızda olan güllər bunlardır. Karnikroza var istixanamızda dipçək gülü. Həmişə bahar var. Sonra qar gülü var bu dəqiqə satışda. Sonra otaq güllərimiz var. Otaq gülləri, xurma gülü var, palma var, yolka var. Bunlar əsasən otaq üçün güllər. Bizim indi əkində olur. Əkinimiz də ki 8 mart yaxını olur ki, yəni çeşid çox olur. Satışımız o vaxtları həmişə çox olur. Həmin vaxtlarda ki, məsəl üçün elə güllər gətirib özümüz də əkirik. Əkirik, çiçəklini gətirib özümüz əkib becəririk. Mən özüm bir gənc olaraq zövq alıram öz işimdən. Keyfiyyətli və zövqlü mebel sifariş vermək istəyənlər bu kəndə üst tuta bilərlər. Əsasən mətbəx mebelləri hazırlayan bu sexdə bütün avadanlıqlar müasirdir. Bu yeri öz vəsait məsəbinə deymişəm. Avadanlıqlar hamısı müasirdir. İşimizin keyfiyyətli olmağına daha da üstünlük veririk. Tam müasir şəkildə işimizi qaydasına qoyuruq. Biz təkcə öz kəndimizdən, Qaraçıq kəndindən deyil, şəhərdən də, başqa bölgələrdən də sifarişi qəbul edirik. O sifariş üstündə çalışırıq, işlərimizi çatdırırıq. Bir neçə gün ərzində Qaraçıq kəndini başdan başa gəzdik. Bizdə belə bir təəssürat yarandı ki, sanki kənddə yox, inkişaf etmiş bir şəhərdə gəzirik. Naxçıvan şəhərindən başlayaraq Qaraxanbəydən Qaraçıqa aparan yol müasir tələblər səviyyəsində qurulub. Hər evdə içməli su, müasir məktəb, mədəniyyət evi, gözəl və yaraşıqlı yaşayış evləri və s. Yaradılmış gözəlliklər kənd adamlarını yurt yerinə qəlbən bağlayıb. Hər kəs öz işində gücündədir. Bizim isə ürəyimizdən keçən işiniz avant, suyunuz sərin, çörəyiniz bol, səmanız aydın olsun deməkdir. Fəxr eləməyə haqqımız vardı ki, biz gözəl yaşayırıq, xoşbaxt yaşayırıq, eminəmanlıqdır, sülh şəraitində yaşayırıq. Bəli, bu o deməkdir ki, xalqla dövlət arasında ünsiyyət var, birlik var. Biz bilirik ki, bizim bu ictimai, bu günümüz get-gedə daha da inkişaf edəcək, biz xoşbaxt yaşayacaq, daha nurlu gələcəyə doğru gedəcəyik.